Salam əziz xanımlar. Deməli sizə bugün çox, yəni həqiqətən çox gözəl bir maska paylaşacağam. Bu maska sayəsində sizin üzünüzün dərisi vitaminlərlə təmin olacaq. Belə deyərdim, bu maska həm üzün salınmasının qabağına alacaq, həm üzünüzdə olan ləkələri götürəcək, həm də üzünüzü təravətləndirəcək. Deməli, bunun üçün bizə nə lazımdır? Göstərim. Deməli, bir xoray qaşığı yulaf, yəni çox adam bilmir, gerkules. Yulafı blenderimizdə əzirik və qabımıza əlavə edirik. Üzərinə 2 çay qaşığı süd əlavə edirik. Ondan sonra 1 çay qaşığı xama. Və 1 çay qaşığı kəsmik əlavə edirik. Yəni kəsmik pəhriz kəsmiyi olmalıdır, yəni şirin olmamalıdır. Qarışdırırıq. Artıq maskamız hazırdır və üzümüzü çəkə bilərik. Deməli, maska üzdə quruyana qədər saxlayırsınız. O da haradasa 20 dəqiqəvizi alır. Həftədə 2 dəfə və yaxud maksimum 3 dəfə edə bilərsiniz. Yəni, heç bir ziyanı yoxdur. Bolluca yaxın üzünüzdə, yəni belə qəşəng çox formada baxın, mən necə çəkmişəmsə, siz də elə çəkin. Yəni bütün bu dediyim ərzaqlar bir dəfəlik üçün nəzərdə tutulub. Yəni artıq qalmayacaq. Və beləliklə mən maskam qurtardım. 20 dəqiqə üzümdə qalsın, 20 dəqiqədən sonra üzümü yuyacağım. Xanımlar, qeyd edim ki, üzünüz təmiz olan vəziyyətdə üzünüzə maskanı çəkin və öncə və yaxud biləyinizdə və yaxud qulağınızın qırağında maskanı test edin, ondan sonra üzünüzə vurun. Çünki elə hallar olur ki, maska üzünüzə allergiya verə bilər. Sizlərlə olan bugünlük video bu qədər. Sağ olun.